بسم الله الرحمن الرحيم. Qurani Kərim bir çox ayələrdə təbiət aləminin yaradılmasından bəhs etmişdir. Bu ayələrdə kainatın necə əmələ gəlməsi və onun sonluğunun nə sayıb bitməsi açıqlanır. Burada öncə birinci, yəni kainatın yaranması məsələsi haqqında bəhs edilir. Quran ayələrinə əsasən xilqət aləmin başlanğıcında qazabənzər maddə şəklində olub. Aşağıdakı ayədə də bu anlam duxan, yəni tüstü mənası daşıyan sözlə ifadə olunur. Fusiyyət surəsi 11-ci ayə. Sonra Allah tüstü duman yerdən qalxan buxar halında olan göyə üst tutdu. Göy yaratmaq qərarına gəldi. O göyə və yerə belə buyurdu: İstər istəməz vücuda gəlin. Onlar da istəyərək Allahın əmrinə itaət edərək vücuda gəldik deyə cavab verdilər. Qurani Kərim təkcə xilqət aləminin başlanğıcını deyil, sonluğunu da qaz şəklində bir maddə halında izah etmişdir. Duxan surəsi 10-cu ayədə deyilir: Ya Peyğəmbər, sən göyün aşkar bir dumana bürünəcəyi günü gözlə. O gün müşriklərə elə bir azlıq üz verəcək ki, gözləri qaranlıq gətirib, yerlə göy arasında sanki bir duman bürüdüyünü görəcəklər. İkinci tərəflə, başlanğıcda göy və yer bitişik şəkildə olmuş, sonralar onlar bir-birindən ayrılmışdır. Bu məsələ Quranla birbaşa verilir. Qurani Kərim göy ilə yerin bitişik halını rədd et və onların bir-birindən ayrılma vəziyyətini fətq sözü ilə ifadə etmişdir. Ənbiya surəsi 30-cu ayədə bu barədə belə deyilir: Məgər kafir olanlar göy ilə yer bitişikkən bizim onları ayırdığımızı, hər bir canlını sudan yaratdığımızı bilmirlərmi? Yenə də iman gətirməzlər. Göylər ilk yaradılışda yerlə həm də bir-birinə bitişik halda bir təbəqə olduğu halda onlar ayrılmış, göy 7 təbəqəyə bölünmüşdür. Bu Allahın qüdrət və əzəmətini sübut edən tutarlı ayə və dəlillərdir. Bir çox alimlərin fikrincə, indiki dünya öncə yandırıcı buxar kütləsi halında olub və içəridən baş verən partlayış nəticəsində tədricən parçalanmış çoxlu ulduzlar və parlaq səma cisimləri bundan yaranmışdır. Günəş sistemi və yer kürəsi də həmin cisimlərdən sayılır. George Gamow həmin elmi nəzəriyyəni açıqlayaraq belə söyləyir: Əgər indiki çağda zaman ardıcılığı baxımından keçmişə qayıtsaq və dünyanın inkişaf prosesini geriyə qayıtmış kimi təsəvvür etsək, istər istəməz bu nəticəyə gələ bilərik ki, çox-çox uzaq dövrlərdə hələ kəhkəşanlar və hətta ulduzlar bir-birindən ayrılmaz olduğu bir halda ikən qaz maddəsi həm də qatılı, həm də istilik dərəcəsi çox yüksək olmuşdur və kainat həmin qazla dolmuşdur. Sonrakı genişlənmə prosesində bu qatılıq və istilik o qədər dəyişərək aşağı düşmüşdür ki, bunun nəticəsində olaraq göy cisimləri bir-birindən ayrılması mümkün olmuşdur. Üçüncü, bir tərəfdən təbiət aləminin yaradılışı tədrici proses olmuş, yəni ilkin yaranma çağından başlayaraq bir sıra mərhələlər keçmiş və indiki şəkilə düşmüşdür. Quran ayələrində görə göylərin və yerlərin yaradılışı 6 dövrü əhatə etmişdir. Bu baxımdan 2 ayə diqqəti cəlb edir. Ətraf surəsi 54-cü ayə. Həqiqətən Rəbbiniz göyləri və yeri 6 gündə xəlq edən, sonra ərşi və onu əhatə etdiyi hər şeyi yaradıb hökmü altında alan, bir-birini surətlə təqib edən gündüzü gecə ilə, gecəni də gündüzlə örtüb bürüyən günəşi, ayı və ulduzları əmrinə tabi edərək yaradan Allahdır. Birinci yaratmaq da, əmr etmək də ona məxsusdur. Aləmlərin Rəbbi olan Allah nə qədər uca, nə qədər böyükdür. Qaf surəsi 30-cu ayə. And olsun ki, biz göyləri, yeri və onların arasında olanları 6 günə yaratdıq və bizə heç bir yorğunluq da üz vermədi. Şübhəsiz ki,
yuxarıdakı ayələrdə bəhs edilən 6 gün məfhumu kainatın yaranmasının 6 gecə gündüzü deyil, 6 mərhələlərdə başa çatdığını nəzərdə tutulur. Belə ki, ərəb dilində yuvum, yəni gün sözü cəm formasında əyyam kimi işlənir və iki mənaya malikdir. Birinci mənası yerin öz oxu ətrafında fırlanma müddəti, yəni bir gecə gündüz. İkinci anlamı dövr və ya mərhələ. Həzrət Əleyhissalam belə buyurmuşdur. Bu gün əməl günüdür, hesab günü deyil və sabah isə hesab günüdür, əməl günü deyil. Yuxarıdakı hədisdə bu gün sözü dedikdə dünyəvi işlər, sabah dedikdə isə qiyamət nəzərdə tutulur. Həzrəti Əleyhissalam Nəsr-ül Bəlağada yenə belə buyurur. Ruzigar, dəhir iki gündən ibarətdir. Hər gün sənin xeyrindir, o biri isə zərərin. Həyatın ikicə gün gecə keçdi. Əgər həkim isən, gör necə keçdi. Birində bağladın könül dünyaya, birində əlvida dedin fənaya. Bir çox məqamlarda gün dedikdə sadəcə bir gecə gündüz deyil, bütöv bir dövr və tarixi mərhələ nəzərdə tutur. Quranın özündə gün məhmumunun daha geniş dövr və mərhələ mənasında işlənməsinə işarələr var. Bu səmavi kitabda elə gündən söhbət gedir ki, onun ölçüsü saatlar üzrə hesablanan adi gündən çox-çoxdur. Bu baxımdan aşağıdakı iki ayədə diqqət yetirək. Məarid surəsi 4-cü ayə. Mələklər və ruh Cəbrail onun dərgahına dünya ili ilə müqayisədə müddəti 50 min il olan bir gündə qalxarlar. Həd surəsi 47-ci ayə. Ya Peyğəmbər, onlar səni tələsdirib əzabın tez gəlməsini istəyirlər. Allah öz vədinə əsla xilaf çıxmaz. Rəbbinin dərgahında olan bir gün sizin sadiqlarınız hesabladığınız vaxtın 1000 il kimidir. Başqa bir yandan Quranda işlənən qiyamət günü ifadəsi də adi gün mənası daşımır. Belə ki, qiyamət günü böyük və əzəmətli bir hadisədir və burada çoxlu mərhələlər vardır. Həmin mərhələlər dünyavi mənada başqa başa düşülən günlərlə müqayisələ edə bilməz. Bir sözlə, Quran-ı Kərimdə verilən 6 gün anlamı 6 mərhələ deməkdir. İndi baxaq görək, bu 6 mərhələ konkret şəkildə ayırt edilə yoxsa yox. Demək olar ki, Quran-ı Kərimdə həmin 6 mərhələ müəyyən edilir. Bu ayədə deyilir ki, 6 mərhələdən ikinci yerin yaradılmasına aiddir. Fussilət surəsi 9-cu ayə. Ya Peyğəmbər, de ki, doğrudanmı siz yeri 2 gündə yaradanı inkar edib və ona şəriklər qoşursunuz? O ki, aləmlərin Rəbbidir. Başqa bir ayədə isə göyün 2 dövrdə gündə yaranması vurğulanır və beləliklə 6 dövrdən daha ikisi göy aləminin xilqəti ilə bağlıdır. Sullət surəsi 11 və 12-ci ayələr. Sonra Allah tüstü duman yerdən qalxan buhar alında olan göyə üst tutdu. Göyə yaratmaq qərarına gəldi. O, göyə və yerə belə buyurdu. İstər, istəməz vücuda gəlir. Onlar da istəyərək Allahın əmrinə itaət edərək vücuda gəldik deyə cavab verdilər. Allah onları səmaları 7 qat göy olaraq 2 gündə əmələ gətirdi. Beləliklə 2 gün ərzində yer, sonra 2 gün ərzində yer üzündə olanlar, daha sonra 2 gün ərzində göylər xəlq edildi. Kainatın yaradılması 6 gün ərzində başa çatdı. O, hər bir göyün işini özünə vəhi edib bildirdi. Biz aşağı göyü, dünya səmasını qəndirlərlə, ulduzlarla bəzədik və onu şeytanlardan, hər cür bəladan hifz etdi. Bu yenilməz qüvvət sahibi olan və hər şeyi bilən Allahın tədqiridir, əzəli hökmü qanunudur. Xilqətin 6
mərhələsində ikisi qalır ki, Quranda bu iki mərhələ birbaşa açıqlanmır. Ehtimal olunur ki, son iki mərhələ həmin tüstü onun tüstünün yaranması dövrüdür. Bir növ iki gün, yəni iki dövr kainatın ilkin ünsürlərinin yaranması mərhələsidir. Bu mərhələdə dünya qaza bənzər bir halda olub, bir-birinə bütöv tam halda qovuşuq olan bir qaz kütləsi bir-birindən aralanır və 7 göy təbəqəsi yaranır. Həmin dövrdə böyük günəş sisteminin yaranışı və kainatın işıqlanması prosesi də başa çatır. Günəş göy təbəqəsində yerləşir və gecə-gündüz nizama salınır. Quran-ı Kərimin Naziyat surəsi 27 və 29-cu ayələrində belə deyilir: Ey kafirlər, sizi yaratmaq səhvindir, yoxsa göyü ki Allah onu yaratdı. Gecəsini qaranlıq, gündüzünü işıqlı etdi. Göyün yaranmasından sonra yer özü iki mərhələdə yaranır. Quran-ı Kərimin Naziyat surəsində göyün xilqət barədə nazil olan ayələrinin ardınca yerin yaranması bəyan edilir. Naziyat surəsi 30-33-cü ayələr. Bundan sonra da yeri döşəyib düzəltdi. Üstündə gəzmək və yaşamaq üçün onu yararlı hara saldı. Onda suyu və otlağını çıxartdı. Orada dağları yerləşdirdi. Bütün bunları sizin və heyvanlarınızın istifadəsi üçündür. Beləliklə, yerin yaranışı iki mərhələ üzrə başa çatır. Və burada dağlar, dənizlər, bitkilər və başqa varlıqlar təkamül yolu keçərək tam əmələ gəlirlər. Başqa bir yandan Allah yer üzündəki məxluqatın yemək və ruhusunu 4 gündə yaradır. Bu isə 4 mövsüm və ya ilin 4 fəsli kimi başa düşülür. Füsulət surəsi 10-cu ayədə deyilir: O yer üzündə möhkəm durmuş dağlar yaratdı və onu bərəkətli etdi və Allahdan ruzu istəyənlər üçün bərabər olaraq orada yer əhlinin ruzusunu 4 gündə mövsümdə müəyyən etdi. Yaxud yerin və yerin üstündə üzündə olanların neçə gün ərzində yaradıldığını soruşanlar bilsinlər ki, Allah onların hamısını 4 günə xəlq etdi. Təfsir alimləri arasında 4 gün barədə müxtəlif fikirlər vardır. Əllamə Təbətabai bunu ilin 4 fəsli ilə izah edir. İlahiyyatçıların nəzərinə bu 4 gün ruzuları təqdir günləri sayılır. Onların xilqəti ilə bağlı deyilir. Bəzi alimlər isə başqa mülahizə yürüdürlər. 4 fəsil bütün yer üzərində eyni şəkildə baş tutmur və bəzi yerlərdə 4 fəsil yoxdur. Ona görə 4 gün dedikdə 4 böyük dövr nəzərdə tutulur ki, həmin dövrlərdə yer üzündəki varlıqlar müxtəlif məxluqat, bitki və heyvanat aləmi yaranır. 6-cı gün, yəni öncə işarə edilən 6-cı mərhələ yer üzərində həyatın yaranması mərhələsi kimi tanınır ki, burada 4 kiçik mərhələ üzrə varlıq aləmi formalaşır. Deməli, bütövlükdə dünya, göy və yer aləmində ibarət olmaqla 6 dövrdə xəlq olunub. 2 gün tüstü və ya qaz şəklində yaranma prosesinə aiddir. 2 mərhələ qazın parçalanması, göy və ulduzların yaranması dövrüdür. Son iki mərhələ isə yerin yaranması ilə bitki. 6-cı gün isə özü 4 kiçik dövrə bölünür ki, bu dövrlərdə yer üstü varlıqlar, dağlar, dənizlər, bitkilər və canlı aləm yaranır. Müəllif Abdullah Nəsiri, tərcümə etdi Nəsib Göyüşü. Vəssalamu aleykum və rəhmətullahi və bərəkətuhu.